Salgın problemini deyəni daha çox söylürlər. Və kim söylür? Harici kəşfiyyata daha çox bağlı insanlar. Xalq söylmür ki, gedin 100 dənə biz gedirik rayonlara. 100 yerdə mən insanlarla rastlaşıram. Hamısı yaxınlaşır, təşəkkür edir ki, sağ olun. Falan problemimiz deyil. Bu sıradan Azərbaycan xalqı deyil ki. Bu sosial şəbəkə dolunmuş xarici ölkənin kəşfiyyat agenturasıdır. Bu rəy yaradır ki, bunun icra başçısı da budur. Şey də nə məhəllər? Prezidenti deməkdən qorxurlar. Seçilirlər ki, dövlət institutları bu müəyyən məndə onlara müəyyən bu cavabını tələb edəcək. Aşağıda kimi vurmaq olar? Bu da əslində dövləti zəiflətmə məqsədli edilir. Bunun bəhanə də verməsinlər, əsas da verməsinlər. Əsas verməsinlər. Məmurlar əsas verməsin, deputat əsas verməsin. 5 nəfər səhv eləyir, yanlış danışır falan. Amma biz xalqın problemi, mən hərdən çıxanda hansısa məsələ onda yazıram, şəhid ailələr gəlir Milli Məclisə. Çıxıb qabağına deyirəm, deyir nə deyir, bu məsələni qaldır. Gedib Milli Məclisə onu qaldırıram. Gəncədən gəlmişdilər. Sonra mənə təşəkkür elədilər, sağ ol, elə bizim problemi qaldırdın. Biz rahatladıq ki, bizim sözümüz eşidilir. Yəni bunları biz eləyirik, amma bunları eləmək üçün də sizin də dəstəyinizə ehtiyac var. Ya sizin kiminsə söyüşü ilə, kiminsə təhqiri ilə bu davam eləməz ki. Və biz istəyirik ki, həqiqətən bu xalqa fayda verək. Ya böyük mənim burada çıxışım da deyək ki, bir aydınlatma çıxışıdır. Əlbəttə, bir xidmətdir. Mən nəyimə lazım? Öz benzinimi ilə, öz maşınımı ilə buradan gəyirəm başqa televiziya. Yenə fikirlərimi çatdırıram. Mən vaxtım, işim azdır. 100 dənə kitabım var, yazmalıyam. Mənim yazım var, mənim 100 dənə məşət problemi var. Amma niyə gəlirəm? Aydınladım bu məsələləri. Təbii, burada qulaq asan 100 minlərlə tamaşaçı mənim borcumdur ki, insanlar doğru aydınlasınlar ki, məsələnin mahiyyəti nədir? Amma sən durub mənə də hamını eyni tərəziyə qoyub söyəsən, qoymayasansa biz söz deyə bilməyəcəyik və bundan uzursan sən olasan. Doğru. Millət olacaq, cəmiyyət olacaq. Haqlısınız.